Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Rusiya Dağlıq Qarabağ nizamlaması ilə bağlı Türkiyə ilə təmasdadır. Əziz dostlar, rəşadətli Azərbaycan ordusunun şərəfinə bu videonu hər kəsin bəyənməsini xahiş edirəm. Maraqlı Hadisələr kanalı bildirir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifinqdə bildirib. Dağlıq Qarabağ nizamlanması ilə bağlı Türkiyə ilə əməkdaşlığımız müxtəlif istiqamətlərdə aparılır. Bu həm siyasi diplomatik təmaslar, həm də hərbiçilərimiz aralarında olan təmasdır. Sözsüz ki, əməkdaşlığın istiqamət vektoru dövlət başçımız tərəfindən verilir. Hansılar ki, regiondakı vəziyyəti müntəzəm olaraq müzakirə edirlər, deyə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb.